Hakimiyyətə gəldiyində ölkəsinin qərb torpaqları Osmanlılar tərəfindən işğal edilmiş, ölkə müxtəlif qızılbaş tayfalarının iç müharibələri ilə bölünmüş, həzmərzilik dövləti parçalamışdı. Şərqdə isə özbəklər daim hücumlar edərək Səfəvi dövlətinin şərq qütublarını təhdid edirdilər. Səfəvi şahı Böyük Abbas Şah Məhəmməd Xudabəndənin 3-cü oğlu, Səfəvi dövlətinin ən böyük hökmdarı Şahənşah, Zillullah, Şahibqirani Əla, Şah Abbas. 27 yanvar 1571-də Heratda doğulan Abbas, Məhəmməd Xudabəndə və həyat yoldaşı Mehduliyə xanımın 3-cü oğlu idi. Atası Məhəmməd, Səfəvi şahı 1-ci Təhmasibin ilk oğludur. Məhəmməd bir göz xəstəliyi onu kor etdiyi üçün vəliəhd olaraq qəbul edilmirdi. Səfəvi saray tarixçisi İskəndər bəy Münşi, Məhəmməd Xudabəndəni dindar və alicənab biri kimi tanıdır. Abbasın anası Mehduliyə xanım, 4-cü İmam Zeynalabidin əleyhissalamın soyundan gələn Maraşi xanədanından Məzəndaran vilayətində yerli bir hökmdar olan 2-ci Mir Abdullahın qızı idi. O və Məhəmməd Xudabəndənin Abbasdan əvvəl 2 oğlu var idi. Həsən və Həmzə. Daha sonra 2 oğulları daha oldu. Əbu Talib və Təhmasib. Abbas hələ 18 aylıq ikən Şah Təhmasib onu Herat valiliyinə təyin etdi. Ustazlu tayfasından olan Şahqulu Abbasa lələ olaraq təyin edildi. Və Abbasın yaşı hələ kiçik olduğu üçün şəxsən Heratı idarə etməyə başladı. Abbas anasını bir daha heç vaxt görə bilmədi. Atasını isə yalnızca 15 il sonra gördü. Abbas burada bir əskərə lazım olan hərbi bacarıqları qızılbaş gözətçilərindən öyrəndi. Polo oynayırdı və tez-tez ovlanmağa gedirdi. O dövrki şahların bir çoxu kimi o da bir cür hərbi təlim olan ovlanmağı çox sevirdi. Abbas uşaqlıq dostları olacaq kölələr və qulamlarla birlikdə tədris aldı. Onların içlərində Gürcü, Erməni və Çərkəzlər var idi. 1576-da 1-ci Təhmasibin özünə varis elan etmədən ölməsi ölkənin iç müharibələrə bölünməsinə yol açdı. İlk başda şahın ən sevdiyi oğlu Heydər Mirzə, Ustazlu tayfasının və saray gürcülərinin dəstəyi ilə özünü şah elan etdi. Ancaq çox keçmədən Təhmasibin digər oğlu İsmail Mirzənin tərəfdarları tərəfindən devrilib öldürüldü. Daha sonra İsmail Mirzə 2-ci İsmail olaraq taxta çıxdı. Taxta çıxdıqdan sonra yeni şahın səltənətinin çox qanlı olacağı bəlli olmuşdu. Heydər Mirzəni dəstəkləyib dəstəkləmədiyinə baxılmadan Ustazlu tayfasının mənsublarına qarşı toplu qətliamlar başladı. Bu qətliamlarda Abbasın lələsi Şahqulu Sultan da öldürüldü. İsmail daha sonra ailəsinə döndü. Bir çox qardaşını, yaxın qohumunu və qardaşının uşaqlarını edam edilməsini əmr etdi. Böyük ehtimalla ana ata bir qardaşı olduğu üçün, yaxud da Məhəmməd Xudabəndənin kör olması və taxta bir namizəd olaraq görünməməsi səbəbilə Məhəmməd Xudabəndəni bağışladı. Ancaq 1577 noyabrında 2-ci İsmail Şamlu tayfasından Əliqulu xanı gənc Abbası öldürməsi üçün Herata göndərdi. Əliqulu xan Ramazan ayında bir seyyidin öldürülməsinin uyğun olmadığını səbəb göstərərək Abbasın edamını ertələdi. Bu gecikmə Abbasın həyatını xilas etdi. Çünki 24 noyabrda 2-ci İsmail zəhərli bir tiryak çəkdikdən sonra öldü və Əliqulu xan Abbasın yeni lələsi olub Heratın idarəsini əlinə aldı. 11 fevral 1573-də Məhəmməd Xudabəndə qızılbaşlar tərəfindən yeni şah seçildi. Yeni şah zəif, biganə və bacarıqsız görünürdü. Bu şərtlər altında iqtidar gücü qısa müddətdə başqa əllərə keçdi. Abbasın anası Mehduliyə xanım iradəli bir qadın idi. İdarə etmənin bütün məsuliyyətini öhdəsinə aldı və hərbi məsələlərdə belə qərarlar almağa başladı. Qızılbaşlar onun iqtidarda olduğunu görməkdən məmnun değildi. Beləliklə, Səfəvi sarayındakı bölünmələr ölkənin müxtəlif bölgələrində üsyanları təşviq etdi. Ustazlu və Şamlu tayfalarının qarşı-qarşıya gəlməsi ilə köhnə qızılbaş rəqabətləri yenidən yüksəldi. Məhəmməd Xudabəndə və Mehduliyə xanım Əliqulu xanın Abbası taxta çıxarmaq istədiyindən xəbər tutaraq Abbasın Qəzvinə gətirilməsini əmr etdilər.
Ancaq Xorasanın qızılbaş əmirləri Heratın özbəklərə qarşı müdafiəsi üçün şəhərdə bir şahzadənin varlığının şərt olmasını irəli sürərək Abbası Heratda saxlaya bildilər. Ölkənin zəif vəziyyəti Osmanlı dövlətinin bundan istifadə edərək 1578-də Səfəvilərə müharibə elan etməsinə yol açdı. Mehduliyə xanım əks hücuma keçmədən əvvəl Səfəvi orduları bir çox məğlubiyyətə uğradı. Daha sonra oğlu Həmzə Mirzə və böyük vəzir Mirzə Salman Caberi hərəkətə keçərək Şirvanda bir Osmanlı-Tatar birləşmiş ordusunu məğlub etdilər. Ancaq Mehduliyə xanımın öz strategiyasını diktə etmə cəhdi qızılbaş əmirlərini özündən çıxartdı. Sonunda 26 iyul 1579-da bir qrup qızılbaş Mehduliyə xanımın yaşadığı hərəmə basqın edərək onu öldürdülər. Abbas hələ uşaq olmasına və anasını çox az tanımasına rəğmən onun qızılbaşlar tərəfindən öldürülməsi Abbasın üzərində dərin bir təsir buraxdı. O gündən etibarən qızılbaşların gücünün qırılmalı olduğuna inandı. Mehduliyə xanımın ölümünün ardından 11 yaşındakı şəhzadə Həmzə vəliəhd elan edildi. Qızılbaşlar bir uşaqdan qorxmaq üçün səbəb görmədilər. Ölkənin pozulmuş nizamı üstündə əsas gücü ələ keçirdilər və daha da artığını əldə etmək üçün öz aralarında döyüşməyə başladılar. Münaqişələr ən sərt şəkildə Qəzvin və Xorasanda yaşandı. Təkəli qəbiləsi ən sonda Qəzvində iqtidarı ələ keçirdi və aralarında Əliqulu xanın anası və atasının da olduğu bir neçə öndə gələn Şamlı üzvlərini öldürməyə başladılar. Buna qəzəblənən Əliqulu xan Mehduliyə xanımın da əvvəlcədən öngördüyü kimi 1581-də üsyana başladı və vərasətindəki 10 yaşındakı Abbası şah elan etdi. Əliqulu və Mürşidqulu xan Nişapuru ələ keçirib Abbasın adına sikkə bastırıb onun adına xütbə oxutdurdular. Ertəsi il İranın qərbindən bir ordu vəziyyəti həll etmək üçün Xorasana doğru irəlilədi. Bu ordu Əliqulu xan və Abbasın yaşadığı Heratı mühasirəyə aldı. Lakin şimal-qərbi İrana başqa bir Osmanlı hücumunu eşidən ordunun komandirləri Əliqulu xanla tələsik bir razılaşmaya vardılar. Əliqulu xan vəliəhd olaraq şəhzadə Həmzəyə sədaqət sözü verdi və əvəzində Heratın valisi və Abbasın lələsi olaraq qaldı. Hətta Şah Məhəmməddən hədiyyələr belə aldı. Şah Məhəmməd Əliqulu xanın köhnə düşməni Təkəli Mürtəzə Qulu xanı Məşəd valiliyindən aldı və yerinə bir Ustazlu əmrini gətirdi. İskəndər bəy Münşiyə görə bundan sonra bir çox kişi artıq Abbas Mirzənin hökmdarlıq iddiasının şəhzadə Həmzəyə qalib gələcəyinə inanmağa başladı. Bu arada şəhzadə Həmzə Osmanlıları Təbrizdən qovmağa çalışırdı. Ancaq qızılbaş tayfaları arasındakı rəqabətə mane olmaq üçün Azərbaycanın qızılbaş valisini edam etdirərək zabitlərini qəzəbləndirdi. Beləliklə 6 dekabr 1586-da bir qrup qızılbaş tərəfindən rüşvətlə satın alınmış şəxsi bərbəri tərəfindən öldürüldü. Bu sui-qəsd Abbasın hökmdarlığa gedən yolunu açdı. Bu arada Xorasanda Əliqulu xanın köhnə dostu Ustazlu Mürşidqulu xan Əliqulu xana qarşı rəqib olaraq ortaya çıxdı. Məşədi uğurla ələ keçirib, Abbası da Əliqulu xanın əlindən qaçırdı. Bu sırada bir Özbək istilası Xorasana doğru irəlilədi və Heratı mühasirəyə aldı. Abbası taxta çıxarmaq üçün son şansı olduğunu başa düşən Mürşidqulu xan, qızılbaş əmirləri ilə razılaşıb, onlardan dəstək aldıqdan sonra Şah Məhəmmədin Qəzvindən ayrıldığını eşidib, hücum etməyə qərar verdi. Beləliklə 1586 Ramazan ayının əvvəlində Abbas, vəlisi Mürşidqulu xan və bir neçə 100 atlıdan çox olmayan adam ilə Qəzvinə doğru yola çıxdılar. İpək yolu boyunca ilərləyərkən yol üzərindəki mühüm qəsəbələrin çoxunu idarə edən güclü Təkəli, Əfşar və Zülqədir tayfalarından qızılbaş əmirlər sədaqət andı içmək üçün gəldilər. Qəzvinə yaxınlaşdıqlarında artıq Abbasın tərəfdarları 2000-ə çatmışdı. Qəzvin şəhərinin lideri və şəhərdəki qızılbaş əmirlər ilk öncə müqavimət çağrısı etdilər. Ancaq döyüş istəməyən Qəzvin əhalisinin küçələrə axışması və 1587 ilinin sentyabr ayı sonlarında Mürşidqulu xanın yanında paytaxta gələn Abbasa dəstəklərini bildirmələri üzərinə təslim oldular. Məhəmməd Xudabəndə və varisi Əbu Talib Mirzə və onun Ustazlı və Şamlı əmirlərindən ibarət ətrafı 300 kilometr uzaqda Qum şəhərində düşərgə qurmuşdu. Xəbər onlara çatanda şahı və onun varisini Abbas Mirzə adına tərk etməyə qərar verdilər. Məhəmməd Xudabəndə taxtdan çəkilməyə razı oldu.
1 oktyabr 1588-də Qəzvin sarayında təşkil edilən tactaxma mərasimində öz tacını 1-ci Abbas olaraq taxta çıxan 17 yaşındakı oğlunun başına qoydu. Mürşidqulu xan isə onun vəkili təyin edildi. Abbasın miras aldığı dövlət çarəsiz bir vəziyyətdə idi. Osmanlılar qərbdə və şimal-qərbdə Təbriz daxil geniş torpaqları ələ keçirmiş, Özbəklər isə şimal-şərqdə Xorasanın yarısını işğal etmişdi. Qızılbaşlar isə 1579-da Mehduliya xanımı və 1583-də Böyük vəzir Mirzə Salman Cabirini öldürərək dövləti istədikləri kimi idarə etməyə çalışmışdırlar. Abbas ilk öncə anasının qatilləri ilə hesablaşdı. Sui-qəsdin başçılarından 3-ünü edam etdi. Digər 4-ünü isə sürgünə göndərdi. Bir sonraki işi özünü Mürşidqulu xanın gücündən xilas etmək idi. Mürşidqulu xan hökumətdəki vəzifələri öz dostları arasında bölməyə başladı və Şah Abbası yavaş-yavaş saraya həbs etdi. Bu sırada Özbəklər Xorasanın işğalına davam edirdilər. Abbas Heratda köhnə dostu Əliqulu xan Şamlunun mühasirəyə düşdüyünü eşitdikdə Mürşidqulu xana hərəkətə keçməsi üçün yalvardı. Lakin Mürşidqulu xan rəqibindən qorxduğu üçün Heratın düşdüyü və Özbəklərin bütün əhalini qətl etdiyi xəbəri gələnə qədər heç bir şey etmədi. Bütün bunlar baş verəndən sonra Xorasana səfərə çıxdı. Ancaq gənc Şah Abbas Əliqulu xanın ölümünün qisasını almağı qərarı aldı və 23 iyul 1589-da bir ziyafətin ardından 4 qızılbaş liderinə Mürşidqulunu öldürməsi üçün əmr verdi. Mürşidqulunun ölməsindən sonra Şah Abbas artıq dövləti şəxsən idarə edə biləcəkdi. Şah Abbas yadelli işğalçılarla qarşılaşmadan əvvəl ölkəsində nizam-intizamı yenidən bərpa etməyə qərar verdi. Bu məqsədlə 1590-da Osmanlılarla İstanbul müqaviləsi olaraq bilinən təhqir edici bir sülhü imzalamağa məcbur oldu. Bu sülh müqaviləsinə görə Osmanlı müharibədə əldə etdiyi bütün əraziləri əlində saxlayırdı. Bunların içində Şirvan, Gəncə, Qarabağ, Gürcüstan, Dağıstan, Azərbaycan, Luristan və Kürdistanın bir hissəsi var idi. Bu alçaldıcı müqavilə köhnə paytaxt Təbrizi belə Osmanlıların ixtiyarına buraxdı.